Daha bir qadın məhşət zorakılığının qurbanı olub. Xırdalanda gənc həyat yoldaşını qətli edib. Kirayədə yaşayan 22 yaşlı İncə Umarovanın yaşadığı evdə öldürülməsi barədə Abşeron rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla gənc xanımı, əri 30 yaşlı Sənan Umarovun aralarında yaranmış mübahisə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Sənan Umarov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub.